Nekroz ölüm, yəni hüceyrə zədələnməsi son nəticəsi olan ölümlərdən biridir və nekroz geri dönüşü olmayan hüceyrə zədələnməsinin əsas nəticəsidir. Apoptozdan fərqi nədir? Apoptozun əsas fərqi ondan ibarətdir ki, həmişə patolojikdir. Yəni burada hər hansı bir fizioloji prosesdən söhbət gedə bilməz. Yəni fizioloji səbəbdən baş verir. Həmişə patolojidir. Hüceyrə ölçüləri artır. Yəni bunlar hamısı bunun apoptozdan fərqləridir. Hüceyrə ölçülərinin artması, yəni şişmənin səbəbi də nədən ibarət olur? Hüceyrə daxilinə suyun girməsinə görə. Hüceyrə daxilinə su niyə girdi? Çünki hüceyrə daxilində osmotik təzyiq natrium hesabına artmışdı. Natrium niyə hüceyrə daxilində artır? Çünki natrium kalium ATF fazanın işi görülmür və membran dağılır. Membran tamlığı nekrozda qorunmur apoptozdan fərqli olaraq. İltihab baş verir, bu da apoptozdan fərqidir və nüvədə bəzi dəyişikliklər meydana çıxır. Bunlara aiddir piknoz, karireksis və karioliz. Bunlar nə deməkdir? Piknozda hüceyrə nüvəsinin ölçüsü balacalaşır. Karireksisdə balacalaşmış nüvə hissələrə parçalanır. Kariolizisdə isə həmin hissələr həll olur. Həmçinin nekrozda eznofilik rənglənmədə artışdan söhbət gedə bilər. Nə deməkdir eznofilik rənglənmə? Hemotoksin eozi ilə boyadıqda hemotoksilin bazofilik, eozin isə eozinofil boyanmanı göstərir və eozin çəhrayı, hemotoksilin isə mavi rəngdə boyanmanı göstərir. Hansı ki, eozinofilik boyanma E ilə, bazofilik boyanma isə H ilə işarə olunur. Və eozin denaturasiya olmuş plazma proteinlərinə bağlanır və nekrozda da denaturasiya olmuş plazma proteinlərinin miqdarında artış olurdu ya, eozin daha rahat boyur həmin hüceyrələri. Ona görə hüceyrədə E artır, yəni hüceyrələr daha çəhrayı boyanırlar. Normalda sitoplazmatik RNT tərəfindən sintez olunan bazofilin azalır deyə H da azalır. Yəni RNT denaturasiya uğradığına görə hüceyrədə RNT miqdarı azalır, ona görə hüceyrə artıq bazofilin bir şəkildə boyana bilmir. Ona görə bazofilin boyanmada azalır, eozinofil boyanmada isə artış görülür. Ona görə hüceyrələr daha çəhrayı boyanırlar. Yəni eozinofilik rənglənmədə artış bu deməkdir. Həmçinin nekrotik hüceyrələr daha homogen boyanırlar. Homogen boyanmanın səbəbi isə hüceyrə daxilində glikogen miqdarında azalmadır. Glikogen miqdarı azalır deyə hüceyrələr daha homogen boyanırlar. Daha sonra nekrozun növlərindən danışsaq, bir də bu nüvədə olan dəyişikliklərdən piknozis apoptozda da baş verir. Yəni sadəcə bu apoptozda baş verir. Bəs nekrozla apoptoz arasındakı fərq nədir burada? Nekrozda hüceyrənin ölçüləri artır dedik. Hüceyrə şişir, amma nüvə balacalaşır, piknoz olur. Amma apoptozda isə həm hüceyrənin ölçüləri kiçilir, həm də piknoz olur. Həm də yəni nüvənin ölçüləri kiçilir. Yəni apoptozla nekroz arasında bir fərq də burdadır. Piknoz ikisində də oldu, amma nekrozda hüceyrənin ölçüləri artdı, hüceyrə şişdi. Apoptozda isə hüceyrənin öz ölçüləri kiçildi. Deməli, nekrozun növlərindən danışsaq, nekrozun növləri əsasən təsnifat eləyəndə Robbins belə deyir, ya koagulyasyondur, yəni əsas koagulyasion nekrozdur, sonra digərləri. Koagulyasion nekroza biz quru nekrozu deyirik, ən çox rast gəlinəndir. Daha sonraki növlərinə deyə bilərik, kolikvasyon nekroz, hansı ki yaş nekrozdur bu. Koagulyasion quru nekroz oldu. Deməli, gangrenoz nekroz da var. Gangrenoz nekroz ilə koagulyasion nekrozun bir tipidir. Kazioz nekroz, kəsmikvari nekrozu deyirik, pendirləşmə nekroz da demək olar. Yağlı nekroza biz sabunlaşma nekroz deyirik və son olaraq fibrinoid nekroz. İndi biz danışsaq koagulyasion nekrozdan, dediyimiz kimi quru nekrozdur. Səbəb nədir burada? Deməli, işemiya. Bildiyimiz kimi, nekrozda əsas səbəb işemiyadır. İşemiya nəticəsində nə olurdu? pH azalırdı. pH-ın azalması burada nəyə səbəb olacaq? Enzim protein denaturasiyasına. Yəni burada hüceyrələr öz formasını günlərlə saxlaya bilirlər nekrozdan sonra. Səbəb nədən ibarətdir? Çünki proteolitik enzimlər, fermentlər öz funksiyasını icra edə bilmirlər. Səbəb nədir? Enzimlərin, proteinlərin öz funksiyasını icra edə bilməməsinə. Çünki onlar müəyyən bir pH-da fəaliyyət göstərirlər və pH işemiya səbəbindən azalanda artıq enzim və proteinlər həmin fəaliyyətlərini icra edə bilməyəcəklər. Ona görə koagulyasion nekrozda hüceyrə öz tamlığını qoruyacaq. Yəni öz formasını saxlayır. Yazıldığı kimi proteoliz ilə yıxım baş verməyəcək.
Ölümdən sonra bir neçə gün ərzində də forma qorunub saxlanır. Mikroskopiyada nüvəsi itirmiş ölü hüceyrələr. Biz bunlara hayalit hüceyrələr də deyə bilərik. Yəni öz formalarını ölümdən sonraki bir neçə gün ərzində saxlayırlar. Səbəb nə oldu? Səbəb proteolytik fermentlərin işləməməsi oldu. Çünki pH düşüb və artıq o enzimlər, proteinlər denaturasiyaya uğrayacaq. Kolikvasiyon nekroz, koagülasyon nekrozdan fərqli olaraq yaş nekrozdur. Və bir şey deməliyik ki, orqanizmdə harada işemiya varsa, orada koagülasyon nekrozu olacaq. İstisna baş beyində. Beyində işemiya sonrası kolikvasiyon nekroz olur. Yəni biz beyində quru nekroz görə bilmərik. Yəni beyində həmişə yaş nekroz olur, işemiya sonrasında belə. Amma digər hallarda işemiya olan bütün orqanlarda koagülasyon nekroz görürük biz. Kolikvasiyon nekroz abseslə müşahidə olunur. Yəni həmin hissələrə, nekroz bölgəsinə ölü leykositlərdən ibarət irin yığılır. Sarı peynirvari, sarı kremsi bir maddə. Hansı ki abseslərdə və mərkəz sinir sistemində iki yerdə görülür. Abses və mərkəz sinir sistemin işemiyasında. Daha sonra qanqrenoz nekroz. Qanqrenoz nekroz koagülasyon nekrozun bir tipidir. Yəni elə koagülasyon nekrozdur. Aşağı ətrafların işemiyasında rast gəlinir. Nə zaman diabet xəstələrində hansı ki işemiya olur və qan getmir, belə olanda da şarko ayaq yaranır. Buna biz quru qanqrena deyirik. Əgər quru qanqrena abseslə müşahidə olunursa, yəni iltihabla bir anaerob bakteriyalar infeksiyası ilə müşahidə olunursa, o zaman bu yaş nekroz, yaş qanqrena olur. Deməli, quru qanqrena zaten koagülasyon nekrozdur. Yaş qanqrenanın içərisində abses olduğuna görə yaş qanqrenada iki nekroz görülür. Həm koagülasyon nekroz, həm kolikvasiyon nekroz. Kolikvasiyon nekroz görülməsinin səbəbi absesdir. Çünki abses varsa kolikvasiyon nekroz var. Koagülasyon nekroz olmasının səbəbi zaten bilir ki, qanqrena özü koagülasyon nekrozun bir tipidir. Və dediyimiz kimi aşağı ətrafların işemiyası zamanı aşağı ətrafları qan getmədikdə əsasən şarko ayaqda, diabetik ayaqda rast gəlinir qanqrenoz nekroz. Daha sonra kaziyoz nekroz. Kaziyoz nekroz dediyimiz kimi kəsmikvari nekrozdur və daha çox tuberkulozda, yəni vərəm granulomalarına rast gəlinir, vərəm infeksiyalarına rast gəlinir. Pendrivari nekroz da deyə bilərik biz buna və toxuma strukturları seçilmir mikroskopiyada koagülasyon nekrozdan fərqli olaraq. Yəni çox dağınıq bir hal alır. Yağ nekrozu, sabunlaşma. Sabunlaşma deyilməsinin səbəbi ondan ibarətdir ki, görüntü təbaşir və ya sabun qırıntılarını xatırladır. Səbəb nədir? İzah edəcəm. Birinci bilməliyik ki, yağ nekrozu travmatik ola bilər və ya iltihabi ola bilər. Travmatikdirsə, bu məsələn döş vəzi travmalarında. İltihabi isə məsələn pankreatitlərdə. Pankreatitlərdə nə olur tam olaraq? Pankreatitlərdə zədələnmə sonrası pankreatit duktuslarından pankreatik enzimlər çölə çıxır. Məsələn, pankreas lipazaları düşür peritona. Belə olanda həmin peritondakı piylərin üzərinə çökərək lipazalar yağ hüceyrələrindəki triqliseritləri parçalayır. Triqliserit parçalayanda nə əldə edirik biz? Yağ turşuları və gliserol. Həmin yağ turşuları sərbəst qalır və həmin sərbəst qalan yağ turşuları kalsiumdan birləşir. Həmin yağ turşularının kalsiumdan birləşməsi ki, belə ağ formada təbaşirə bənzər görüntü əldə edilir ki, biz buna sabunlaşma nekrozda deyirik. Yəni bu görüntünün səbəbi də nə oldu? Sərbəst qalan yağ turşularının kalsiumla birləşməsi təbaşirimizi bir görüntü yaradır. Və sonunda fibrinoid nekroz. Fibrinoid nekroz deməli damarlarda fibrin yığılmasına görədir. Əsas immun kompleks vaskulitlərdir rast gəlinir. Əsas tipik nümunəsi də poliarteritis nodosadır, yəni PAN. Deməli nə olur? Burada mikroskopiya damar divarında çəhrayı homogen amorf görüntü yaranır. Dediyimiz kimi damar divarına fibrin yığılması nəticəsində. Əsasən də immun kompleks vaskulitlərdir rast gəlində. Apoptoza keçməzdən əvvəl nekroz və apoptozun ümumi bir analizini və daha doğrusu fərqli cəhətlərini izah edək. Deməli, səbəb faktorlarına gələndə bayaqdan danışdıq ki, nekrozda işemiya, hipoksiya, hipertermiya, əsasən işemiya olmaqla infeksiyalar, toksik maddələr, ağır metallar və oksidativ stres səbəb ola bilər. Apoptoza isə böyümə faktorları çatışmazlığı, hüceyrənin qocalması, HIV,
radiasiya, ölüm reseptorlarının aktivləşməsi və sitotoksik T limfositlər səbəb ola bilər. Morfologiyasına gələndə nekrozda hüceyrə tamlığı itir. Yəni burada hüceyrə membranı dağılır, bayaq dediyimiz kimi. Apoptozda isə hüceyrə membran tamlığını qoruyaraq apoptotik cisimlər ayrılacaq. Nekrozda bayaq da dediyimiz kimi hüceyrə şişdi, apoptozda hüceyrə ölçüləri kiçildi. İkisində də piknoz oldu. Amma nekrozla apoptozun fərqi birində nüvə kiçilir, hüceyrə böyüyür nekrozda. Apoptozda isə hüceyrə də nüvə də kiçilir. Və sitoplazmada böyük vakuollar olur nekrozda, orqanellər parçalanır, amma apoptozda həm xromatin kondensasiyası olur, həm orqanellər sağlam olur, heç bir dəyişiklik uğramır orqanellər və nekrozda hüceyrə lizisi uğrayır. Və nəyi bilməliyik nekrozda? Nekrozda hüceyrə lizisi uğrayanda hüceyrənin yerində miyelin fiqurları yaranır. Miyelin fiqurları nədir? Ölü hüceyrənin yerində yaranan böyük fosfolipidlərdən ibarət kütlələrdir. Hansı ki, onlar da sonradan leykositlər tərəfindən fagositoza uğrayırlar. Və qalırlar yağ asitlərinə qədər, yağ turşularına qədər parçalanmağa, hansı ki, sonradan kalsifiy olurlar. Yəni kalsiumdan birləşirlər. Apoptozda isə apoptik cisimlər yaranır dediyimiz kimi. Və onlar da makrofaglar tərəfindən həzm olunacaq. Ora gələcək. Və biokimyavi digər xüsusiyyətlərinə gələndə nekroz ion konsentrasiyası pozulur nekrozda. ATF-sizdir, amma apoptoz proqramlı ölümdür. ATF xərclənir buna. Nekrozda hüceyrələr qrup halında ölür. Amma apoptozda hüceyrələr ya tək-tək öləcək, ya da kiçik qruplar halında öləcək. Nekroz həmişə patolojidir. Apoptoz patoloji da ola bilər, amma əsasən fizioloji vəziyyətlərdə olur. Nekroz lizosomal fermentlər ifraz olunur. Apoptoza isə dediyimiz kimi apoptotik cisimlər ayrılacaq. Yəni burada hər hansı bir lizosomal fermentdən söhbət getmir və həmin apoptotik cisimciklər makrofaglar tərəfindən fagositoza uğrayacaqlar. Nekrozda iltihab olur. Apoptozda isə iltihab yoxdur. Həmçinin nəyə əlavə eləmək istəyirəm? Biz bayaq nekrozu danışanda dedik ki, nüvə fərqli dəyişikliklərə uğrayır. Piknoz, karyoreksis, karyolizis. Bunlar geri dönməyən dəyişikliklərdir. Ümumiyyətlə, geri dönməyən dəyişikliklərin əsasını hüceyrə membranının dağılması təşkil edir. Yəni, əsas geri dönməyən dəyişiklik hüceyrə membranının dağılmasıdır. Amma bu nüvədə olan olaylardan hansı ki, nüvənin kiçilməsi, parçalara ayrılması və həll olması, bunlar özləri də geri dönməyən dəyişikliklərdir. Yəni, irreversible dəyişikliklərdir. Bir də burada nekrozun mərhələlərindən danışa bilərik. Hansı ki, bilirik ki, nekroz birinci paranekrozla başlayır. Sonra nekrobiyoza keçir. Daha sonra ölüm və autodisprosislər gerçəkləşir ki, burada paranekroz ən birinci mərhələ. Geriyə dönən dəyişikliklərdən ibarətdir, reversible dəyişikliklərdən ibarətdir. Amma artıq nekrobiyozda geriyə dönməyən dəyişikliklər baş verir və nekrobiyoz nekrozla nəticələnir. Yəni, burada ağır distrofik dəyişikliklər əmələ gəlir. Həmçinin apoptozda dedik ki, burada fizioloji və patoloji ola bilər. Apoptoz nə zaman fizioloji olur, nə zaman patoloji olur desək, planlanmış ölüm vəziyyətlərində əksərən apoptoz fiziolojidir. Yəni, hansı ki, bir hüceyrənin həyatı bir yerə qədər müəyyən edilibsə, məsələn, deyə bilər, kəskin infeksiyalarda vəzifəsi bitən immun hüceyrələri. Onların artıq ölməsi planlaşdırılır vəzifə bitəndən sonra. Məsələn, nitrofillər 3-5 gün sonra ölümə cəlb olunurlar ki, bu planlı ölüm, yəni apoptozdur, fizioloji apoptozdur. Və menstruasiyada endometrium hüceyrələrinin ölməsi də fizioloji apoptozdur. Hansı ki, endometrium hüceyrələrinin məhv olması apoptoz hesabına baş verir ki, və bu fizioloji apoptoza nümunədir. Bəs nə zaman apoptoz patoloji olar? Apoptoz patoloji o zaman olur ki, bunu bayaq da qeyd elədik, proteinlər səhv qatlansın. Yəni, səhv qatlanmış proteinlər hüceyrə daxilinə yığılanda, dediyimiz kimi, stresi səbəb olurlar, yəni endoplazmatik retikulum stresinə səbəb olurlar və bu da hüceyrənin apoptoza getməsinə səbəb ola bilər. Məsələn, hüceyrələrdə amiloid yığılması misaldır ki, buna hüceyrənin patoloji apoptozuna gətirib çıxara bilər. Yəni, hüceyrə özünü apoptoza aparır, daxilində səhv qatlanmış protein miqdarları artandan sonra və UV radiasiyalarda, kimyəvi maddələrə təsir qalanda hüceyrənin DNT hissələnərsə, eyni formada hüceyrə özünü apoptoza aparacaq. Bəs apoptoza getməsə nə olar bu hüceyrələr? Hansı ki, DNT hissələnmiş hüceyrələr olsun və ya daxilində səhv qatlanmış proteinlər olan hüceyrələr olsun.
Bunlar əgər apoptoza getməzsə, onların yığılması tümörlə nəticələnə bilər. Ona görə elə ən doğrusu bu hüceyrələrin özünü apoptoza aparmasıdır ki, bu apoptozlar patoloji apoptoz nümunəsidir. Amma əksər hallarda apoptoz fizioloji olur. Apoptozun özündən danışsaq biz, deməli dedik planlı ölümdür. Burada kaspazlardan danışacağıq biz. Hansı ki, kaspazlar apoptozda əsas fermentlərdir. Yəni apoptozu başlatan fermentlər burada kaspazlardır. Deməli, DNT sinir, sitoplazmatik və nuklear proteinlərini həzm edərək apoptozu başlatırlar. Ancaq kaspazların sintezi olunması da bir yolla gerçəkləşir. Düz kaspazları biz burada yıxıcı enzimlər də adlandıra bilərik. Və bu zaman apoptoz üçün nəyi biz göstərə bilərik əsasən? Xromatin və DNT-nin fragmentasiyası. Burada əsas budur. Tam olaraq nə baş verir desək, nekrozdan fərqli olaraq hüceyrə daxilində xromatin DNT fragmentasiyalara bölünür. Hüceyrə kiçilir. Hüceyrə kiçilir və kiçiləndən sonra hüceyrə hissələrə parçalanır. Bu parçalara biz nə adı veririk? Apoptotik cisimlər. Bu apoptotik cisimlərin hələ də özlərinin membranları var. Yəni özlərinin ayrı-ayrılıqda membranı var. Xromatin fragmentasiyalaşdı. Onun əsasında hüceyrə kiçildi, sitoplazma hissələri ayrıldı və apoptotik cisimlər yarandı. Amma membran öz tamlığını qoruyur. Yəni hər bir apoptotik cismin öz membranı yerindədir. Ona görə biz apoptoz üçün nəyə səciyyəvi deyirik? Deyirik ki, membran tamlığı qorunur apoptozda. Və bu apoptotik cisimciklər də makrofaglar tərəfindən fagositoza uğrayırlar. Bəs bu apoptotik cisimləri makrofag necə tanıyır? Makrofaglar necə bilir ki, bunlar apoptotik cisimlərdir? Normalda fosfatidyl serin dediyimiz maddə hüceyrənin daxilində yerləşir. Yəni normalda fosfatidyl serin hüceyrənin daxilindədir, amma apoptoz zamanı apoptotik cisimlərdə fosfatidyl serin hüceyrənin xaricinə çıxır. Hüceyrənin xaricinə çıxması nəticəsində də makrofag fosfatidyl serin hesabına apoptotik cisimcikləri tanıyır. Yəni marker rolunu oynayır bir növ. Və hüceyrələri, yəni bu apoptotik hüceyrələri həzm edir. Həmçinin fosfatidyl serindən əlavə biz trombospandini də misal göstərə bilərik. Hansı ki, antiangiogenezdə rol oynayırdı trombospandin və burada C1Q köməkçidir bu prosesin əmələ gəlməsində. Və dedik ki, apoptozun ilk tapıntısı nə oldu? Büzülmə və kiçilmə. Yəni, hüceyrə büzülür və kiçilir. Bəs nekrozda necə olmuşdu yadımıza salsaq? Nekrozda ilk tapıntı hüceyrənin şişməsi idi, hansı ki, dediyi hüceyrə daxilinə natrium keçməsi hesabı, natrium daxil olması hesabına su da daxil olur və hüceyrə şişir. Bu ilkin tapıntı idi. Amma apoptozda ilkin tapıntı nekrozun əksinə olaraq hüceyrənin kiçilməsi olacaq. Hüceyrə kiçiləcək, büzüləcək və nüvə dəyişikliklərindən yadımıza salsaq, kariopiknoz, karioreksis, kariolizit dedik. Apoptozda yalnız kariopiknozis olacaq. Yəni hüceyrə də kiçiləcək, nüvəsi də kiçiləcək. Və apoptozun yollarına gəlsək, hansı ki, bayaqları bu yolların bir yolun üzərindən biraz keçdik. İki yol var deməli, daxili yol və xarici yol. Əsasən daxili yol baş verir apoptozda. Ən çox daxili yolla gedir. Daxili yolu biz mitoxondrik yol da deyə bilərik. Bu zaman nə baş verir? Biz kalsiumun ölüm elementi olmasını danışanda dedik ki, membran keçiriciliyini artırdı mitoxondrida və mitoxondrin permobilitetini artırandan sonra sitoxrom-C çıxdı. Bax, bu yol idi o. Mitoxondrial yol, daxili yol, apoptozun birinci yolu. Bu zaman nə olur? Yəni mitoxondri hesabına mitoxondri membran keçiriciliyi artır. Membran keçiriciliyi artanda sitoxrom-C çölə çıxdı. Sitoxrom-C APAF1 ilə birləşdi. Biz bu birləşənə, yəni bu ikisinə birlikdə nə deyirdik? Apoptozom deyirdik. Apoptozom nə edəcək? Kaspaz 9-u aktivləşdirəcək. Kaspaz 9 öz növbəsində Kaspaz 3-ü və ya 6-nı, əsasən 3-ü, yəni 3-ü yadda saxlasaq daha yaxşıdır. Əsasən Kaspaz 3-ü aktivləşdirir və Kaspaz 3-də hüceyrənin dağılmasına və ölümə səbəb olur. Xarici yola gələndə isə deməli mitoxondrial yol dedik, daxili yolda mitoxondri iştirak elədi, sitoxrom-C iştirak elədi. Sitoxrom-C APAF1 ilə birləşdi, apoptozom yarandı, apoptozom Kaspaz 9-u aktivləşdirdi. Kaspaz 9 Kaspaz 3-ü və Kaspaz 3-də hüceyrə ölümündən səbəb oldu. Yəni burada əsas Kaspazlardan yadda saxlamalıyıq. Daxili yolda 9, 3, 6. Əsasən 9-3 yadda saxlasaq bəsdir. Yəni əsas Kaspaz 9, Kaspaz 3 aktivləşdirir. Xarici yola gələndə, xarici yola biz ligand, daha doğrusu reseptor yolda deyirik. Çünki burada ölüm reseptorları ilə apoptoza gəlib çıxır. Deməli, nə baş verir burada?
Burada limfosit T-dəki fas liqandı hüceydəki fas reseptoruna yaxınlaşır. Tam olaraq burada nə baş verir desək, normalda biz bilirik ki, T limfositlər var. Hansı T limfositlər? CD8T. Bu T limfositlər sitotoksik T limfositlərdir və hər bir hüceyrəyə yaxınlaşaraq onları yoxlayır, necə deyək. Hüceyrələr nə ilə yoxlayır hüceyrələr? Hüceyrə üzərində olan MHC1-ə yaxınlaşmaqla. Bu hüceyrənin üzərində olur. Hüceyrədə olur. Bu isə T limfosit. Mən yaxınlaşır hüceyrənin üzərindəki MHC1-ə və hüceyrəni bir növ kontrol edir. Normaldır ya normal deyil. Əgər hüceyrədə hər hansı bir problem varsa, məsələn dediyimiz kimi patoloji apoptozda, əgər hüceyrənin daxilinə səhv qatlanmış protein varsa və ya hüceyrənin daxilinə virus varsa, hüceyrə normal deyilsə, bu həmin sitotoksik T limfositlər CD8-də MHC1 vasitəsilə həmin hüceyrəni tutur və ona deyir ki, yəni mesaj göstərir ki, sən ölməlisən. Və hüceyrəyə həmin fas liqandı, ölüm liqandı vasitəsilə yaxınlaşır həmin sitotoksik T limfositi və fasıl reseptorunu uyarır. Fasıl reseptoru da FAD vasitəsilə, onu növbəti şəkildə göstərəcəm, hüceyrənin ölümü aparır. Ölüm reseptorlarıyla hüceyrənin ölümə getməsi də xarici yol. Reseptor yolda deyirik biz buna. Burada birinci aktivləşən Caspase kimdir? Caspase 8. Caspase 8 birinci aktivləşdi. Nə vasitəsilə? Ölüm reseptorları vasitəsilə. Caspase 8 də öz növbəsində Caspase 3-ü aktivləşdirir və hüceyrə ölümü baş verir. Burada nəyə diqqət eləyək? Xarici və daxili yolda. Hər ikisində, demək, birincisində Caspase 9 aktivləşdi. İkincisində isə Caspase 8 aktivləşdi. Amma ikisi də Caspase 3-ü aktivləşdirdi. Yəni Caspase 3 həm daxili yolda, həm də xarici yolda var ki, hansı ki bunu yadımızda saxlayaq, sonra bizə lazım olacaq. Caspase 3 həm xarici yolda oldu, həm də daxili yolda oldu. Deməli, dedik burada xarici yolda əsas rolunu oynadı. Sitotoksik T limfositlər CD8T vasitəsilə yapışdı normal və ya normal olmayan hüceyrələrə MHC1 vasitəsilə hüceyrənin normal olub olmadığını kontrol elədi. Məsələn, tutaq ki, hüceyrənin daxilinə virus qaçıb, həmin sitotoksik T limfosit hüceyrəyə necə deyək, siqnal göndərir ki, sən ölməlisən. Çünki normalda hüceyrənin daxilində əgər problem varsa və ya hüceyrənin daxilində virus varsa və ya səhv qatlanmış protein varsa, bu hüceyrə ölməlidirsə, onun MHC1-də dəyişiklik baş verir. Bu dəyişikliyi tutur sitotoksik T limfosit. Və dediyimiz kimi ölüm liqandı vasitəsilə hüceyrəyə ölüm əmri göndərir. Ən tipik nümunə məsələn hepatositləri göstərə bilərik. Hepatositlərdə olur bu proses. Məsələn, hepatit B-də, hepatit C-də rast gəlinir ki, həmin sitotoksik T limfositlər vasitəsilə hüceyrə virusu tutur, T limfosit virusu tutur və hüceyrəni ölümə göndərir. Burada bu iki yolu daha yaxşı izah eləmişəm. Çünki burada bəzi genlərdən söhbət gedir. Hansı genlərdir bunlar? Apoptozu başladan genlər, proapoptotik genlər və apoptozun inhibitorları. Apoptozu başladan genlər sensor genlərdir deyirik biz bunlar. Nələrə aiddir bura? BIM, BID, BAD, PUMA, NOXA. Bunlar apoptozu başladırlar. Yəni, ən başda həmin bu sensor genlər proapoptotik genləri oyandırır, yəni onları uyarır. Bunun hansıdır proapoptotik genlər? BAX və BAC. BAX və BAC nə edir? Deməli, mitoxondrial keçiriciliyi artırır. Yəni, ən başda, hər iki yolun başında budur demək olar. Apoptoz necə başlayır? Sensor genlər kimlər oldu? BIM, BID, BAD, PUMA, NOXA. Bunlar proapoptotik genləri uyardı. BAX və BAC-ı. BAX və BAC nə edir? Mitoxondrial keçiriciliyi artırdı. Mitoxondrial keçiriciliyi artandan sonra nə olacaq? Sitoxrom C mitoxondriden çölə çıxacaq. APAF1 ilə birləşəcək, apoptozom yaranacaq və kaspazları aktivləşdirəcək. Daxili yolda kaspazlardan hansını aktivləşdirəcək? 9-u, xarici yolda 8-i. İkisi də kaspaz 3-ü uyaracaq. Və antiapoptotik genlər hansılardır? Antiapoptotik genlər də yəni, apoptozu ləngidir və prosesin əksinə təsir göstərirlər. Əsas burada BCL2-ni deyə bilərik, BCL-XL-i deyə bilərik və MCL1-i deyə bilərik. Burada biz BCL2 geni haqqında danışsaq, daha deyək ki, ilk harda rast gəlinib, nə genidir bu və ümumiyyətlə necə təsir edir? Bu B-sel limfoma 2 genidir. Yəni B hüceyrə limfoma 2. Çünki ilk dəfə folikulyar limfoma hüceyrələrinə rast gəlinib buna. Belə açıqlamasını da yazsaq, B-sel limfoma. Deməli,
bu hüceyrələrdə həmin yadımızda saxlayaq ki, ilk öncə folikulyar limfoma hüceyrələrinə rast gəlinib. Elə bir ki, proliferasiya olur, amma hüceyrələr ölmür. Yəni, belə bir şey aşkarlayıblar ki, proliferasiya var, amma apoptoza rast gəlinmir limfoma hüceyrələrində. Niyə apoptoz yoxdur? Bunu aydınlaşdırmaq üçün limfa düyününü incələyiblər. Bu zaman müşahidə ediblər ki, yəni 14-cü və 18-ci xromosomlarda translokasiya var. Hansı ki 14-cü xromosom immunoglobulin H, 18-ci xromosom isə BCL2-ni tutur və BCL2 necə deyirlər, immunoglobulinə yapışmış vəziyyətdədir. Və B hüceyrələrdə hər immunoglobulin H yaradanda BCL2 geni də aktivləşir. Yəni belə deyək, bu hüceyrələrdə immunoglobulin H-a BCL2 birləşib. Və hər immunoglobulin H yarananda B hüceyrələr də bilir ki, immunoglobulin sintez edilir və hər immunoglobulin yaradanda BCL2 də yaranır və hüceyrədə miqdarı artır. Hüceyrədə miqdarı artır və həddindən artıq sintez edilir və aşkarlayıblar ki, bu hüceyrələrdə BCL2-nin həddən artıq sintez edilməsi apoptozu ləngidir. Ona görə hüceyrələrdə apoptoza rast gəlinmir və elə onda da aşkar ediblər ki, təkcə hüceyrənin həddindən artıq çoxalması yox, hüceyrənin ölümə getməməsi də xərçəngə, yəni şişə səbəb ola bilərmiş və ilk dəfə dediyimiz kimi rast gəlindi folikulyar limfoma hüceyrələrində. Açması nə oldu? B-sel limfoma 2 və anti-apoptotik genlərə aid oldu. Apoptozu ləngidir. Belə. Bu şəkil üzərində də hər iki prosesi daha dəqiq baxsaq, yəni xarici və daxili yolun necə getdiyini daha dəqiq baxsaq, ilk öncə başlayaq daxili yoldan. Deməli, P53 də bu arada apoptozu artırır. Bunu necə yadda saxlaya bilərik, belə deyim genləri. Genlərə diqqətlə baxsaq, genlərin daxilində apoptozu artıranlarda və apoptozu başladanlarda sait var. BIM, BIT, BAT, PUMA-NOX, BAX, BAC. Hamısının içərisində sait var. Amma antiapoptotik genlərdə sait yoxdur. Sait olanlar belə yadda saxlaya bilərik ki, apoptozu irəlilədən və başlatan genlərdir. Ancaq P53 istisnadır, çünki P53 apoptozu başladır və artırır, daxilinə sait olmasa da. Deməli, nə oldu burada? Baxın, BIT, BAX və BAC-ı oyatdı. Hansı ki, proapoptotik genlərdir. Sitoxrom C, dedik, mitoxondrial keçiriciliyi artdı, sitoxrom C çıxdı, APAF1 ilə birləşdi, apoptozom yaratdı və Caspase-9 aktivləşdi. Caspase-9 nəyə oyadacaq, nəyə aktivləşdirəcək? Caspase-3-ü. Yəni 3 də ola bilər, 6 da, 7 də, zaten yuxarıdakı cədvəldə də 3 də, 6 da yazılmışdı. Amma əsas 3-ü yadda saxlamalıyıq, çünki əsas 3 yazılır ədəbiyyatlarda. Və bu oldu bizim daxili yolumuz. Daxili yolda bilməliyik ki, mitoxondrial yolda deyilir. Burada mitoxondri əsas vəzifəni görür. Sitoxrom C, APAF1 əsas vəzifəni görür və Caspase-lardan Caspase-9 və 3-ü deyəcək əsas. Əsas 9-3. Xarici yola gələndə, xarici yol ölüm reseptoru yoludur. Burada mitoxondri yoxdur, burada sitoxrom C yoxdur, APAF1 yoxdur. Burada yalnız liqandlardan və reseptorlardan söhbət gedir ki, əsas başladan nə oldu yadınıza salsa, histotokzik T limfositləri yaxınlaşdı hüceyrəyə CD8T. Yaxınlaşdı hüceyrəyə MHC1 üzərində kontrol apardı deyək və hüceyrənin ölməli olduğunu müəyyən edəndən sonra ona ölüm liqandları göndərdi. Hansı ki, buna TNF-alfa da deyə bilərik, fasol da ola bilər, trail da ola bilər. Əsas fasol üzərində gedəcək. Yuxarıda fasola nümunə kimi göstərmişdim. Və ölüm liqandları yaxınlaşır ölüm reseptoruna. Liqandları gətirən də nədir? Elə T limfositlər üzərində liqandları gətirib yapışdırırlar hüceyrənin ölüm reseptorlarına. Hansı ki, bunlara da aiddir TNFR1, FAS derisi. Fasol gəlib FAS-a yapışır və bundan sonra da artıq ölüm reseptor yolu başlayır və FAD vasitəsilə daşınır. Prokaspaz aktivləşir. Prokaspazdan sonra Caspase-8, daxili yolda Caspase-9 oldu, xarici yolda Caspase-8 oldu. Və Caspase-8 də öz növbəsində Caspase-3-ü aktivləşdirir. 3, 6, 7, əsas 3. Və ikisinin də sonu apoptoza gətirib çıxarır. Və inhibitoru burada, inhibitor rolunu Filip oynayır. Burada prokaspazı görürük. Prokaspaz-8-i inhibə eləyir. Yəni ona bağlanaraq həmin yolu inhibə eləyir. Hansı ki, Filipdir bu inhibitorumuzun adı. İndi nekroptozis nədir? Ondan danışaq. Nekroptozis tərkibində həm apoptozun, həm nekrozun xüsusiyyətlərini daşıyır. Amma nə tam nekroz deyə bilərik, nə tam apoptoz deyə bilərik. Sərbəst radikallar var və membran zədələnməsi var. Yəni membran zədələnməsi bilirdik ki, nekrozda var idi. Apoptozda membran tamlığı qorunurdu. Yəni burada inflamator dəyişikliklərdən və iltihabi dəyişikliklərdən
xüsusiyyətlərdən söhbət gedir, hansı ki, bunlar da apoptozda yox idi, nekrozun xüsusiyyətləri idi. Dediyimiz kimi, mitoxondri zədələnir, sərbəst radikallar əmələ gəlir və membran tamlığı pozulur, hansı ki, bunlar nekrozun əlamətləridir. Və apoptoz olmasının səbəbi, niyə apoptozla oxşar cəhətlərin olduğunu deyirik, niyə tam nekroz deyə bilmirik? Çünki burada reseptor yolundan söhbət gedir. Burada bir reseptor əlaqəsi var, hansı ki, onu apoptoza oxşadır. Apoptozdan fərqi, əsas fərqi odur ki, burada kaspaz iştirakı yoxdur. Yəni, apoptoz adlandırmamız üçün birincisi kaspaz iştirak eləməlidir, hansı ki, nekroptozisdə kaspaz iştirakı yoxdur. Ancaq reseptor iştirakı var. Reseptor, hansı reseptor olan iştirakı var? TNF-R, ölüm reseptoru. Hansı ki, ölüm reseptoru bu kompleksin, RIP1, RIP3 kompleksinin əmələ gəlməsini səbəb olur. Bu kompleksə biz nə ad veririk? Nekrozom ad veririk. Apoptozom nə idi? Apoptozom APAF1 ilə sitoxrom C-nin kompleksi idi. RIP1 ilə RIP3 isə olacaq nekrozom. Və bunlar birlikdə uyaracaqlar nəyi? Melekaliyeni. Melekaliyen nədir? Açıq desək, melekaliyen membran liqand kinazadır, hansı ki, membran hasarına səbəb olur. Membran zədələnməsində burada melekaliyə səbəb olur. Əsas membran tamlığının pozulmasında melekaliyə iştirak edir. Hansı ki, bunlar da apoptozdan fərqləndirirlər nekroptozu. Ancaq tam nekrozu deyə bilmərik. Niyə? Çünki burada reseptor əlaqəsi var. RIP1, RIP3 kompleksi, nekrozom və buradakı RIP rest in peace deyil, yəni buradakı RIP deməli reseptor interacting protein, hansı ki kompleks birlikdə adlanır nekrozom və melekaliyeni aktivləşdirdilər. Melekaliya oldu membran liqand kinaz, hansı ki membran zədələnməsinə səbəb oldu və membranın nə hesabına zədələdi? Sərbəst radikal hesabına. Burada sərbəst radikal hesabına membran zədələnir. Membran zədələndiyinə görə, membran tamlığı qorunmadığına görə biz buna tam apoptoz deyə bilmirik. Burada kaspaz iştiraki olmadığına görə buna apoptoz deyə bilmirik. Həm apoptozun xüsusiyyətləri var, apoptozun xüsusiyyəti olaraq reseptor iştiraki, həm nekrozun xüsusiyyətləri, hansı ki, membran tamlığının qorunmaması, daha sonra sərbəst radikallara görə zədələnmə olması və inflamator xüsusiyyətləri daşıması.